Salam. Mən bugün sizə bir çox abituriyentlərin qarışdırdığı növ və janrlar haqqında ümumi məlumat vermək istəyirəm. Hətta elə 11-ci sinif şagirdi var ki, növ nədir, janr nədir, bunları bir-birindən ayıra bilmir ədəbiyyatda. Birincisi onu bilmək lazımdır ki, növ janra nisbətən daha böyük anlamda, daha geniş anlamda. Janrlar növlərin çətri altında birləşən deməli başlıqlardır, hissələrdir. Ümumiyyətlə yazılı ədəbiyyatda da, şifahi xalq ədəbiyyatında da 3 növ var. Bu 3 növ lirik, epik, dramatik növlərdir ki, bunlar da deməli əks etdirmə üsuluna görə bu lirik, epik, dramatik növə bölünür. Fərqi yoxdur, epik, lirik, dramatik də ola bilər. Bunların yəni ardıcılığı bir o qədər də önəmli deyil. Əsas yəni bilmək lazımdır ki, növ nədir, janr nədir. Dediyim kimi əks etdirmə üsuluna görədir. Əks etdirmə üsulu lirik növdə tərənnüm hesab olunur, epik növdə təhkiyə və təsvir hesab olunur, dramatik növdə isə əyani göstərmə hesab olunur. Bunların da təfərrüatına girməyəcəm. Tərənnüm, təhkiyə, təsvir və s. ümumi növ nədir, janr nədir, onları demək istəyirəm. Lirik növün janrları yazılı ədəbiyyatda deməli qəzəldir, qəzəl, qəsidə, məsnəvi, mürəbbi, bu müstəzad da var, müstəzad da deyilir, o da dörtləmədir, dörtlükdür. Müxəmməs, müsəddəs, rübai, tuyuq və qitə. Bizim qarşımıza çıxan, yəni bu janrlardır ki, əsasən ancaq bunlar deyil, bu janrları bizə verirlər. Yəni biz bunları bilirik. Qəzəl nəzəriyyədə qəzəldir, qəsidədir, məsnəvidir, qitədir, mürəbbi, müxəmməs, müsəddəs, rübai, tuyuq və qitəni də sona salmışam ki, onun da növləri var. Birincisi bilmək lazımdır, bunlar klassik ədəbiyyata aid janrlar hesab olunur. İndi yazılırmı? Bəli. Qəzəl, xüsusilə qəzəl yazanlar indi də var. Bunları bilmək lazımdır ki, ilk öncə vəzn olaraq yazılı ədəbiyyatda, lirik növdə, klassik ədəbiyyatda yazılan bu janrların hamısı əruz vəzindədir. Birinci bunu bilmək lazımdır. Yəni qəzəldir, qəsidə, məsnəvi, mürəbbə, müxəmməs, müsəddəs, rübai, tuyuq, qitə, bunların hamısı vəzn olaraq, vəzn etibarilə əruz vəzində yazılıb. Bunlardan qitənin növləri var. Minacat, Allahın tərifi, nət var, Peyğəmbərin tərifi, məthiyə, hökmdarların, tanınmış insanların, yəni dövlət, ictimai dövlət xadimlərinin və yaxud da ki, məşhur böyük sərkərdələrin və s.'nin məthinə ithaf olunmuş qitənin növüdür. Məthiyə fəxriyə, şairin özünün fəxr elədiyi, özünün öyündüyü qitənin bir növüdür. Mərsiyə deməli əsasən dini mərasimlərlə bağlı yazılan qitənin bir növüdür. Həcv isə ictimai xarakter daşımayan, şəxsi olan, fərdi olan bir fərdin tənqidinə həsr olunmuş qitə növü hesab olunur. Bu lirik növün janrlarıdır ki, mən burada 9 adda bunları qeyd eləmişəm. İkinci yazılı ədəbiyyatda növ epik növ hesab olunur. Burada isə əks etdirmə üsulu əsas təhkiyədir və təsvirdir. Əsas əks etdirmə üsulu təhkiyədir və təsvirdə verilir. Deməli, janr olaraq biz bunlara baxmalıyıq ki, deməli bunun yəni epik növün janrları yazılı ədəbiyyatda təmsili verirlər bizə, hekayədir, povestdir, romandır, oçerk, xatirə, felyeton, poema verirlər. Burada poemanı biz epik lirik olaraq da görə bilərik. Epik lirik olaraq da biz poemaları görə bilərik. Ümumiyyətlə poemalar epik lirik və lirik epik poemalar olur. Yəni epik lirik nəyə görə deyilir və yaxud da lirik epik nəyə görə deyilir? Təhkiyə daha çoxdursa bir əsərin poemanın içərisində bu epik lirikdir. Tərənnüm daha çoxdursa bu lirik epik poema hesab olunur. Təmsili biz bilirik zaten. Təmsil biz keçirik də, təmsillərdən keçirik. Misal üçün Kərgədan və Qarışqa təmsili və yaxud da dünya ədəbiyyatından biz İvan Krılovdan Ağac təmsilini deyə bilərik. Biz hekayələr keçirik. Hekayələr nəzm və nəsrlə yazılır. Yəni dediyim kimi bunların təfərrüatına varmıram. Hekayə nədir, nəzmlə yazılır, yəni nəsrlə. Ümumi olaraq bunlar haqqında məlumat verirəm. Ümumi müqəddimədir bu.
hekayə nəzmlə yazılır, ya nəsrlə yazılır. Bunların hamısını, yəni bu təfərrüatlardır. Bunlar daha geniş dərsdə izah olunması mövzulardır, bəhslərdir. Hekayələr biz həm nəzmlə, həm də nəsrlə görmüşük. Misal üçün, qədim intibah dövrü Azərbaycan ədəbiyyatında biz mənzum hekayələrə rast gəlmişik. Ümumiyyətlə biz hekayəyə rast gəlirik. Misal üçün, biz Süleyman Sani Axundovun Nurəddin hekayəsini deyə bilərik və yaxud da Qanlı Bənövşəni deyə bilərik və s. Povestləri biz bilirik. Povestlər Azərbaycan ədəbiyyatının ilk povestin yaradıcısını da bilirik. Axundzadə Aldanmış Kəvakib povesti yazıbdır. Sonra roman janrını bilirik. Ən böyük, yəni həcmdə ən böyük janr hesab olunur yazılı ədəbiyyatda epik növün. Osekdir, xatirədir, felyeton bizim qarşımıza çıxır. Cəlmə Məqulzadənin yaradıcılığında ən çox bunu bir müşahidə edirik. Felyeton qəzet və jurnalda yazılan, tənqidi mahiyyət daşıyan hekayə formatda yazılardır. Poemanındakı bildik. Poema əsasən klassik ədəbiyyatda bizim qarşımıza çıxır və epik lirik əsasən, amma digər sonraki dövrlərdə də çıxır. Misal üçün, Cənubi Azərbaycan ədəbiyyatında biz Heydər Babaya Salam poemasını nümunə olaraq söyləyə bilərik. Və yaxud da ki, Aygün poemasını biz nümunə olaraq Səməd Vurğunla söyləyə bilərik və s. Bu epik növün janrları idi yazılı ədəbiyyatda. Daha sonra isə üçüncü olaraq dramatik növ gəlir. Dramatik növ əyani göstərmə üzərində qurulubdur. Əsasən 3 janr bizim qarşımıza çıxır. Komediya, dram və faciə. Və bunun da yanında tragikomediya var. Tragikomediyanı biz ancaq görürük Cəlmə Məqulzadənin yaradıcılığında. Tragikomediya nəyə görə? Bunu ədəbiyyatşünaslar onun 3 əsərini tragikomediya hesab eləyir, adlandırır. Orada həm faciənin ünsürü var, həm də komediyanın ünsürü var. Ədəbiyyatşünaslar bunu ayıra bilmədikləri üçün bir yerdə ümumiləşdirib tragikomediya adı altında birləşdirirlər və Cəlmə Məqulzadənin biz ən böyük əsərini keçirik. Anamın kitabı misal üçün tragikomediyadır. Ölülər, Dəli Yığıncağı, bunlar bu kimi də tragikomediyaları biz görürük, oxuyuruq Cəlmə Məqulzadənin yaradıcılığında. Ümumiyyətlə yazılı ədəbiyyatda növlər və janrlar deyəndə bunlar ağla gəlməlidir. Lirik növ, epik növ, dramatik növ olaraq və bunların çətirləri altında lirik növdə fərqli, epik növdə fərqli, dramatik növdə isə fərqli janrlar bizim qarşımıza çıxır.